dostlar, bu videoda oyunda olmayan maşınlarla offroad eləyəcək. Videoya başlamadan qabaq videonu bəyənməyi, kanala abunə olmağı, yorumlarda belə videoların lap çox gəlməsini istəyirsinizsə, yazmağı unutmayın. Buradakı maşınları dediyim sizə, soldakı Maybach'dir, Mercedes, GLS 600 olmalıdır, məndə ikisi Mercedes'li, Brabus, yəni bu sağda da BMW var. Ya bu maşınlar indi oyunda yoxdur, yəni sizdə yoxdur, bu modlandır. Bu mod düzəldən kanalda da mən indi video qoyacam, həm də yorumlarda bu kanalın linkini qoyacam, gəyib oradan yükləyə bilərsiniz, həm də abunə ola bilərsiniz. İndi keçək, gedək offroad yerinə, başlayaq orada videoya. Gedirik indi offroad yerinə, yavaş yavaş. Offroad yerinə gəldik çatdıq. İndi gəlib sürməyə başlamadan qabaq maşınları biraz göstərim sizə. Qabaqlarını bayaq göstərdim, amma indi belədir qabaqları. Arxalarını göstərim indi. Ya bu maşınlar oyunda yoxdur əslində. Yəni oyunda olan maşınların üstünə bu modla yığdırıblar. Ona görə siz də istəsəz dediyim kimi modu yükləyə bilərsiniz. Kanalı da qoyacam. Arxaları da belədir bunların. Biraz qaz ver burada. BMW. Səsləri görməyəcək. Yəni səsləri elə oyundakı maşınların öz səsləridir, yəni dəyişdirmək olmuyor deyəsən. Bələndisədirlər. Sənə bir dən qaz ver. Yəni səsləri deyəsən oyundakı öz maşınlarıdır. Yəni səsləri belədir. İndi maşınların özlərini sürəyə offroadda yoxlayaq. Sürəyə yavaş yavaş başlayaq. Siz də videonu bəyənməyi, kanala abunə olmağı. Həm də belə videonun lap çox gəlməsini istəyirsiniz, yazmağı unutmayın. Yavaş yavaş düşək buradan görə necə gedirlər. Elə BMW qabaqdaydı, biz yavaş yavaş gəldik. Hələ yavaş yavaş gedirik, qəşə görünürlər məncə bu modda. Bələndisində başqa modlar da var, bəlkə onları çəkdim, siz də yorumlara yazarsınız. İşləməyi bilmirsinizsə də, deyəsən, hansısa videoya göstərmişdim modu işləməyi. Əgər varsa, onu mən sağ tərəfə qoyaram indi, çıxar oradan. Yəni gəl videoya oradan baxıb işləyərsiniz. Yoxdursa da təhsilini çəkərəm, yorumlara yazın. Yavaş yavaş gedək buradan. Ehtiyatla, biraz sürüşür mən də ki maşın. Bu hansı maşın üstünə yığılıb dəqiq bilmirəm. Hiç görəm. Amma yəni maşınlar, oyunda olan maşın üstünə elə bir görünüşüm verir, dəyişiblər. Belə səhər açıldı, belə bak qəşəy göründür indi. Mənə biraz yavaşlayın, gəlim çatım sizə, yanmayan gedir, qəşəy göründür. Səşər qalxdı ya. Arxalan göstərim sizə, bana gəlirlər ki, sizə qəşəy göründür. Daha bu həm də köhnə versiyadır oyun. Çünki modu bu. Yəni bu halda düzəldiblər. 07 yığma videosunda da elə, yəni bu modun üstündə yığdırmışdım. O videoya da gəlib sağ tərəfdən baxa bilərsiniz. Hazır olun 07 yığma videosu. Bundan qabaqçı video olmalıdır, gəlib baxarız. Ha gəlirlər, qəşəy görünür. Keçin indi biraz qabağa. Maşınlardan ən çox hansını bəyənirsiniz, onu da yorumlarda yaz. Bu şey var ya, Maybach-də videoları var, bəlkə bilərsiniz. Qalxıb düşmə, o oyunda olsaydı o da qəşəy olar. Onun da belə qısa videosunu qoyaram, ona baxarız. Ona gətirmək olsaydı qəşə olardı. Kirləndi biraz mənim maşınım. Kirləndi lap qəşə dönəcəm. Offroad uyuyum. Sağımdan gedək yenə. Bir dənə maşın açdıq deyirik. Düzət olacaq. Qalzlayım gəz gəlmək deyil. Oy, sürət də qəşəydi. Ayda ağaca. Bura biraz dik yerdir. Görək buradan rahat çıxa biləcək maşınlar. Yəni gözləyim, başlayaq sırayla. Birinci qabaqda mən gəlim, sonra sizin videonuzu çəkəcəm sanırım. Gəlin biraz qabağa. Görək hansı rahat çıxacaq yuxarı. Ha, burada mən sürətlə çıxacağım yuxarı. Biraz bura dikdir. Görək necə çıxacaq. Bir də gözləyim bura. Başlayıram. Birinci başlayanda biraz eşitirik elə bir sürüşür maşın. Biraz sürüşmə oldu ama rahat çıxırdı. Çıxar. Buralar biraz çətin yollar. Burada gözləyim, sizə baxacağım. Biraz qabağa gəlin sizə. Yox, ikiniz də qabağa gəlin. Birinci elə BMW ilə gəl. Gəlsin görə BMW ilə. Bu elə bir sürüşmür, lap qəşəy. Sürüşmədi çox. İndi elə misən gəl.